Dostlar, hər vaxtınız xeyir olsun. Bugün satışa belə bir mənzilimiz çıxıb. Satışa başladım mənzilin dəhlizindən. Daxil olduq mənzilimizin belə bir qonaq otağına. Təqdim edirəm qonaq otağımızı. Mənzil 3 otaqdan ibarətdir. Sahəsi 82 kvadrat metrdir. Dəhliz vasitəsilə daxil olduqda, deməli, bu ümumi giriş qapısı, sağ tərəfdə belə bir ümumi sanitar qovşağı. Sağ tərəfdə daxil olduqda mənzilin belə bir yataq otağı. Bütün otaqların pəncərədən çölə görünüşü vardır. Mənzilimiz bütün əşyaları ilə birlikdə satılır. Belə bir yataq otağımız. Bu isə mənzilin belə bir mətbəx hissəsi vardır. Buradan balkona çıxış mövcuddur. Kompleksin həyəti görünür. Belə geniş belə bir balkonu var. Kombi quraşdırılıb. İşıq, su, qaz daimidir. İstilmə sistemi kombi vasitəsilədir. Dostlar, təkrar edirəm. Evimiz 2-dən 3 cəlmədir. Sahəsi 82 kvadrat metr. Qiymət ev sahibi tərəfindən 139 min manat müəyyənləşdirilmişdir. Yerləşmə yeri ərazi olaraq Xırdalan şəhərinin tam mərkəzində Ekopark yaşayış məntəqəsinin ərazisində yerləşir. 14 mərtəbə binanın 7-ci mərtəbəsində. Buyurun, profildə nömrəmiz var. Kimə bu ev xoşdur, zəng vurun, bizimlə əlaqə yaradın və biz də sizə bu ev barəsində geniş məlumat verək. Sağ olun, salamat qalın.